Məhərrəmlik ayında toy edənlərə münasibətiniz necədir? Məhərrəmlik ayında valla toy eləyənlər birincisi nə bilim yəqin bir dindən başı çıxmır. İkincisi də ki, yəni məhərrəmlikdə 14 məsuma qarşı bir hörmətsizlik də axı. Elə şey olar, yəni insan lap özündən götür, yəni evdə kimsə dünyasını dəyişəndə yəqin ki, ilin gözləyir də hamı. Bir ili tamam olmamış, heç kim toy eləmir. İndi valla toy eləyənlər hərə özünə görə cavab etdi. Yenə də deyirəm, 14 məsumuna hörmət eləməyən şəhidinə necə hörmət eləyə bilər? Yaxşı baxmıram. Yəni bir adamın əzizi dünyasını dəyişə, o adam toy eləyə, yəni heç də yaxşı bir şey deyil. Əvvəllər yaşlılarımız, biz indi uşaqıq, biz bilmirik, amma əvvəllər bizim yadımızda qalanlar var ki, evdə sabun belə köpürmürdülər bu ay gələndə. İndi nə dəyişib ki, bu dəyərlər aradan aparırlar? Bir şey də bilmək lazımdır ki, bugün bu din yaşayırsa, o da İmam Hüseynə görədir. Və ona görə də nə olunursa, israfdır. Dədəsi öləndə toy eləyər, oğluna həyətin daşı saldırlar, gəlin gətirər. Mənim ona münasibətim pis. Bambaşqa, lap başqa cür də deyərəm. Amma ayıbdır, xalqdan ayıbdır. Kişidir, məhərrəmidir, ev bilə imamlarımız şəhid olub. Şəhid olan imamlarımıza görə gedib bu toy eləyir, həyətində gəlin gətirir. Manətər münasibət deyim, ən paslı edini iş. Orada xeyir bərəkət də olmaz, orada xoşbəsir də olmaz. Məhərrəmlik ayında adam toy eləməz, boş aydır. Məhərrəmlik ayı elə bir aydır, bizim o cür imamlarımız şəhadətdə, yəni qətlə yetiriblər. Elə bir ki, dədin ölür, anın ölür, onlara necə yad saxlayırsan, imamlarımız da bizim üçün önəmlidir. Bu səbəbə görə yaxşı baxmıram o şeylərə. Məhərrəmlik ayında toy düzgündür. Məhərrəmlik ayında toy edən dəndə ki, onu Allah dindarlar həll edə bilər. Bizim dədə babamız biz eləməmişik. Biz eləməmişik. Mən heç məsləhət də görməzdim. Qalan özləri bilən məsləhət. Olmaz da bu. Bilirsiniz, İmam Hüseyn haqq yolunda qətlə yetirilir. Bu əvvəldən də bizə belə gələb çatıb ki, məhərrəmlik ayında toy eləmək olmaz. Yəni, pis də deyə bilmirəm. Yəni, nə mənada bu? Məsələn, Türkiyədə eləyirlər. Yəni, onlar saxlamır. Amma biz əvvəldən, yəni, belə bizim qanunumuz olub ki, yəni, bu dini qanun deyədir. Yəni, məhərrəmlik ayında toy eləməmişik. İmam Hüseynə xatir və onun ailəsinə xatir. Yəni, Peyğəmbər ailəsinə xatir, yəni, eləməmişik də. Yəni, yaxşı baxmıram. Yenə də heç kim işinə qarışa bilmərik, amma olmaz da. Çox pis, çox pis. Biz müsəlman ölkəsi, belə bir şey, çox pis baxırıq. Çünki onlar imamlarımız, bizim şəhidlərimiz olur. Allah şəhidlərimizə rəhmət etsin, Qarabağ şəhidlərimizlə. Bu imamlarımız da, bu qətiyyən mənə pis baxırıq. Olmaz. Siz düzgün hesab eləmirsiniz? Yox, düzgün hesab eləmirəm. Pis. Həddən artıq pis. Niyə pis? Onun görə ki, məhərrəmlik də. Ata-babadan ilə məhərrəmliyik, babalarımızdan qalma adəti pozurlar. Dini baxımdan, bəli, dini baxımdan. Baxsaq qalımızdan qalan dini baxımdan. Sizcə eləmək? Yox, olmaz. Bir dənə söz deyim sənə. Ata-onanın ölübsə, qırxı çıxmayıbsa, sən toy elə bilərsən? Onda mən də buna pis baxıram. Gözləsinlər imamın qırxını. İmamın qırxını, öz atana, anaları əgər dözmürlərsə, qırxını necə gözləyirlər, 6 an, 5 an gözləyirlərsə, ondan sonra toy eləyirlər, burada dilənçi elə. İmamın qırxını gözləsinə toy elə, Allah xoşbəxt eləsə. Çox pis, qətiyyən olmaz. Mən elə düşünürəm, qətiyyən olmaz. Biz illər uzunu elə bir şey görməmişik. Mən 65 yaşımdan yuxarı yaşım var, mən hələ elə bir şey görməmişim. Məhərrəmli ayında kimsə toy eləsin. Çox pis münasibətim var. Biz müsəlman ölkəsində yaşayırıq. Dini adət-ənənələrə hörmət eləməliyik. Olmaz. Məhərrəmlərinə toy olmaz. Qəti qadağandır. Niyə olmaz? Olmaz da məhərrəmlidir. Qurmalıdığım o imamlarımca qır olmaz. Qəti olmaz. Günahdır. Böyük bir günah. İstəməzdim toy eləsinlər. Məhərrəmlik ayında toy eləmək olmaz. Məhərrəmlik ayında toy eləmək bütün halda ağırlıq gətirir, ona görə də olmaz. İmamlarımız dinimizin saflığı uğrunda, dinimizin qorunması uğrunda mübarizə aparıb şəhid olublar.
çox şəhidlik məktəbi müasir dövrümüzdə Azərbaycanımızda Qarabağ döyüşlərində də davam elədi. Ona görə də Məhərrəmli ayında toy eləməsə məqsədə uyğundur. Məhərrəmli ayında toy edənlərə pis. Bu xalqımızın adət ənənələridir. Bu lap qədimdən qalmış dini ənənələrdir. Biz bu dini ənənələrə hörmət eləmək lazımdır. Bəzi o başa düşmə adamlar öz atasına hörmət eləməyən adam bu dini nümayəndələrimizə nə tər hörmət eləsin. Yer, göy, hər yer ağlayır, müsəlmansılıq da olmaz. Vəbşey toy olmaz. Bütün ili dayanırsan, bir aya dayanmağa nə var, 40 günü dözməyə nə var. Onu mən nifrət edirəm həmin adamlara. Bizim müsəlmansılığımız nədən bilinir, ancaq ondan bilinir də. Ramazan ayını gözləməliyik, məhərrəmliyi gözləməliyik, yetim-yesinə kömək eləməliyik. Bax, bu bizim müsəlmansılığımızdır. Yox, bunu eləmirsə, müsəlman deyil. Əvvəldən belə görmüşük ki, yəni dədə-babadan da olmaz. Yəni belə görmüşük ki, olmaz.